Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Dünzalə Əliyevadan xəbər var. Big Az xəbər verir ki, yenidən kimyoterapiya alan aktrisa sosial media hesabında yeni görüntülərini paylaşıb. Görüntülərdə Dünzalənin həyat yoldaşı və qızı da yer alıb. Hər kəs aktrisaya can sağlığı arzu edib. Həmin fotonu təqdim edirik ki, Allah şəfa versin. Amin.